Bu dermanlarımdır. Bu mənim sıxışma dermanlarımdır. Bu mənim ikinci qrup əlilliyimdir. Bu mənim qaçqınlıq vəsiqəmdir. Xahiş edirəm buna da baxın. Kanalımıza müraciət edən Ağdam rayonundan məcburi köçkün Rüfət Qurbanov bildirir ki, ikinci qrup əlildir. 5 ildən bir həkim müayinəsindən keçir və səhhəti ilə əlaqədar çalışa bilmir. Əlavə edir ki, 3 övladını aldığı təqaüdlə dolandırır. Vətəndaş qeyd edir ki, təqaüdlər vaxtı-vaxtında köçmür. Vətəndaş durumu ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq nəticə görmüyüb. O, kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və 1-ci vitse-prezident Mehriban Əliyevaya müraciət edir və ona yardım edilməsini xahiş edir. 5 ildən biz bir təmsiyyədən keçirik. Mən də 5 ildən tamam oldu, 7 ildir mən təmsiyyədən keçirdim. Təzələm təmsiyyə başlayandan bəri 5 ildiyə saldılar ki, 5 ildən bir keçməlisən. İndi 5 ildən, mən 5 ildən sonra təmsiyyədə getdim Ağdam rayonu. Parkinkasından komisiyam 5 ilim tamam oldu. Təzələm getdim, keçdim, komisiyadan da keçmişəm. Əlimdə də yüzlərlə Respublikanskinin kağızları. Bunu da yaxınla xayiş edilə bir dənə barma kamerana qabana çək bir dənə. Hə, bax, yüzlərlə, əlimdə kağızlar var. Baxın, Sosial Müdafiə Naziri, Sahil Babiyev cənablarına. Baxın, axırıncı yatdığımda 15 günlük əlimdə kağızım. Axırıncı yatdığımda indi də Ağdamda. Yəni, həmişə Cənab Prezidentin, hörmətli Mehriban xanımın tavşırıqla mən 2015-dən bəri hərbi zamanı xəstəliyə tutulmuşam. Ondan gələndən bəri, mən 2005-dən bəri Cənab Prezident, hörmətli Mehriban xanımın göstərişi əsasında devlət qazı. Respublikanskada 7 il yatmışam, ildə 2 dəfə, 1 ay, 1 ay. Semaşqa xəstəxanasında, Əmək və Müharibə Veteranlar xəstəxanasında, Bərdədə, Ağdamda yüzlərlə epikrizim var, bir papkada burada durur. Bu da mənim analizlərim, bu da mənim dərmanlarım. Mən burada erfirindən yaşayıram. Bu dərmanlarımdır. Bu mənim sıxışma dərmanlarımdır. Bu mənim ikinci qrup əlilliyimdir. Bu mənim qaçqınlıq vəsiqəmdir. Xahiş edirəm buna da baxın. İndi deməli mənim sözüm onda yox. Mənim 3 yaşlı evladım var. Mən keçən ay təmsiyyədən 2020-nin 12-ci ayın 1-ci günündən İkinci günündən. Mən həmsiyyədən keçmişəm Bakının yoxlaması ilə. Nəyə ki, mən yüzlərlə insanlar hamısı keçibdir. Keçəndən sonra özləri də Bakının yoxlaması deyir ki, qardaşlar, sən ağır xəstəsən, bildik, bunu başa kimdə təsdiq edə bilər? Ağdam şöbə midir, terapiyanın şöbə midir də təsdiq edər? Hamısı təsdiq edə bilər. Bunu hər yer, Respublikansından tutmuş, Semaşqadan tutmuş, hamı təsdiq edə bilər ki, mən müxtəlif xəstəliklərdən əziyyət çəkirəm, özüm asma xəstəsindən əziyyət çəkirəm, nə bilim, cürb əsəbdən əziyyət çəkirəm, bütün də mənim dərmanlarım hamısı buradadır, əsəbədə qarşı, erifirindir, ümumiyyətcə ciyarlarıma qarşı. İndi mən təngi nəfəs olunam, sisteminə köçürürəm, erifirin vurduram. İndi mənim buradan gənə də müraciətim oladır ki, biz keçən ayın 2020-nin 12-ci ayın 1-ci günlə təmsiyyədən keçmişik, yüzlərlə insanların pensiyası vurulmuyor. Pandemiyəndir. Mən buradan özümü tutur sənət prezidentə və hörmətli Mehriban xanıma bildirmək istəyirəm ki, biz bu pandemiya devrində mən 130 manat pensiya alırdım. Bu 130 manat pensiya alırdım həm bu uşağın yeməyinə, həm mən öz dava dərmanımı alırdım. İndi mən bu pandemiya devrində biz hökumətdən, Sosial Müdafiə Nazirindən kömək istəyirdik, dəstək istəməkdən. Hələ bizim pensiyamızı bu ay, keçən ay, 12-ci ayından, 2020-nin 12-ci ayından, 1-ci günündən bizim pensiyamızı almamışıq. İndi yenə də mən burada xahiş edirəm ki, Cənab Prezident, hörmətli Mehriban xanım, bu ölkədə sizdən başqa işləyən yoxdur. Ya biz hansı ölkəyə gedək müraciət edək ki, bu Sosial Müdafiə Nazirinin bu işçiləri bizə kömək eləsin. Bizi vaxtı-vaxtında bizim pensiyamızı versinlər, bizim pensiyamızı bir ayın vurmuyublar. Sizdən artıq dərəcədə xahiş edirəm. Özüm xəstə adamam, mən erifirindən yaşayıram. Mənim dərmanlarım budur, mənim yeməyim də ancaq budur. Bundan başqa da heç nə yemirəm. Mən buradan artıq dərəcədə xahiş edirəm. Sosial Müdafiə Nazirinin naziri Sahil Babiyev cənablarına. Sizdən artıq dərəcədə xahiş edirəm. Mən bu dəqə imkan yoxdur, mənim uşaqlarımı saxlaya bilmirəm. Siz köməkli eləyin, köməkli eləyin. Mənim pensiyamı və yüzlərlə insanın pensiyanı vurulmuyor keçən aydan. Mən bu 5 günə, 1 həftəyə mənim pensiyam, keçən ayın pensiyam vurulsun, mən uşaqlarıma baxım. Artıq dərəcədə sizdən xahiş edirəm. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən
təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.